İki aya yaxındı aksiyalarla gündəm olan Ermənistanda itirazçılar hələ də saxlanılır. Keşiş Baqrat Qalstanyanın rəhbərliyi etdiyi vətən uğrunda tavuş hərəkatının İrəvanda keçirdiyi mitingdə iştirak edən 12 nəfərə cinayət işi açılıb. Ermənistanın İstintak Komitəsinin məlumatına görə onlardan 8-i barəsində həbs, 4-ünə ev həbsi ilə bağlı qəti imkan tədbiri seçilib. Bir nəfər isə paytaxt ərazisini tərk etməmək şərti ilə sərbəst buraxılıb, axtarışa verilən də var.